Kanalımıza müraciət edən Ağsurayın Nəmirli kənd sakini Tahir Hüseynova bildirir ki, o az təminatlı olduğu üçün Azərbaycan Respublikasının vitse-prezidenti Mehriban Əliyevaya müraciət edib və yaşadığı ərazidə təsarifatı üçün torpaq sahəsi ilə təmin edilib. Deyir ki, ona verilən torpağı bir il əkib biçə bilib, ikinci il isə sözü gedən ərazinin bələdiyyə sədri onun əkinini biçməsinə öncə maniyə yaradıb, daha sonra isə biçilən 600 bağ otun 400-ünü mənimsəyib. Təfərrüatlar video reportajda. Ağsurayın Nəmirli sakini, maddi cəhətdən vəziyyətim yaxşı deyil. Şey, mən Mehriban xanıma müraciət edib. 3 dənə məhkuma ərizə cavab verilib ki, Nəmirli, Ağsurayın Nəmirli kəndində mənə kömək olunsun. Vahid Tağıyev tərəfdən icra başçısı rəhmətə gedib. O mənə köməklik elədi, torpaq verildi, əkildi, mən taxılı götürdüm. İkinci il gedib əkəndə bələdiyyə məni qoymadı, yolçuyub mənsib. Özü də o bələdiyyə seçilməyib. Necə bələdiyyə qalır orada, mən bilmirəm. Kimdir ona vasitəçiliyilə? Xaç eləm, onu o barədə mənə köməklik edin ki, o yolçuyub mənsimi orada saxlatdıran kimdir? Özü bələdiyyə seçilməyib. Mənə dedilər ki, sürdürməyə gedəndə dedilər ki, bəs sürmə. Yenə mənsim qoymadı, yolçuyub mənsim. Bəs bura örüş yeridi. Yolçuya vasibdən də soruşdum, dedi ki, örüş yeridi. Dedim, eybi yox, cəmat nətər mən elə. Orada getdim otu bitməyə, yolçuya mənsin məni qoymadı otu bitməyə. Otun 200 bağım mənə verdi, 400 bağım özü götürdü. Bələdiyyə yeridi, vəssalam. Bələdiyyə mənə torpağın haqqına görə 2 maşın daş, Nəmirli kənd yoluna tökdürmüşəm. Mən deyib ki, pul vermə, pulu əl alır, çeklə almır, əl alır. Mən də 2 maşında Nəmirli kənd qəbirstanlıq yoluna götürürüm. Otu götürüb bilmirəm, onu yolçuya vasib bilir, Füzuli müəllim idra başçısı familiyasını bilmirəm. Sonra Hüquq Şunas Tofi müəllim vardı, o bilir. O üçün bütün Ağsunun başçıları, hamısı mənim işimdən halıdır, bir dənə yolçuya mənsimi ələd eləyən yoxdur. Xaç eləm, bu barədə mənə bir köməkli geliyor, məlumat verirsin. Bu yaxında da eləmişəm. Elə bil ki, üçüncü katibin yanına məni göndərdilər. O mənə dedi ki, torpaq yoxdur, torpaq güya vaxtında verilir. Mən ona müraciət elədim ki, nəyə görə mənim torpağımı mənsim istifadə edib. Mənsimin dədəsindən qalıb, o dedi, bəli. Dedim, mənim dədəm Nəmirli olub. Mənim dədəm 50 ildə, 60 il Nəmirlidə can qoyub. Mənim dədəmin 1 hektar yeri yoxdur. Xahiş edirəm, bu barədə mənə köməkdir. Siz ora qeyd etsiniz. Bəli. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.